bu abidənin yaradıcısı Azərbaycan xalqıdır və əlbəttə ki, bunun memarı Ali Başkomandan İlham Əliyevdir. Konkret olaraq, bəli, quruculuq heç bir zaman əskərimizin Ali Başkomandanın göstərdiyi işlərdən yanaşı duracaq əlbəttə ki, amma əlbəttə ki, onu əmsalsız bir hadisə idi. Amma mən quruculuq işlərindən və xüsusən energetika sahəsində görülən işlərdən danışmaq istəyirəm. Bildiyiniz kimi, Qarabağda Cənab Prezidentin tapşırığı ilə yaşıl enerji zonasına çevrilmə planı bizə tapşırılıb və Energetika Nazirliyi Yaponiyanın TEPSCO şirkəti ilə artıq yaşıl enerji zonası konsepsiyasını hazırlayıb və hökumətə təqdim edib. Rəylər də daxil oldu, demək olar ki, bütün əlaqədar qurumlardan və biz yenidən işlənmiş konsepsiyanı artıq dünən hökumətə təqdim etdik və müxtəlif alternativlərlə, müəyyən alternativlərin daha məqsədə uyğun olduğunu qeyd eləməklə. Yaşıl, eyni zamanda mən burada bir haşə çıxaraq qeyd edim ki, bildiyiniz kimi Glasgow'da noyabr ayının əvvəllərində iqlim dəyişməsi konferansı keçirildi, COP26 deyilən konferansda. Azərbaycan tərəfinin öhdəliyindən biri də Qarabağın 2050-ci ilə qədər net zero emisiyalı bir regiona çevrilməsi öhdəliyi idi. Bu da çox xoşa gələn idi, həm o platformadan səslənməsi xüsusi qürur mənbəyi idi, amma əlbəttə ki, bu cənab prezidentin tapşırıqları doğrultusunda onun bir, deməli, pozitiv yan effektlərindən biri idi. Nəyi nəzərdə tuturuq? Əlbəttə ki, energetikada bilirsiniz ki, dəyər zənciri istehsaldan başlayar, ötürmə, paylama və istehlakla sona çatar. Birinci növbədə bu, Qarabağdakı elektrik enerjisinin mütləq mənada bütünlükdə bərpa olunan sahələrdən təmin edilməsidir. Və bildiyiniz kimi, Qarabağ kifayət qədər zəngin bir ərazidir bərpa olunan enerji ehtiyatlarına görə. Biz bugün çox qürurluyuq ki, BP şirkəti ilə artıq Qarabağın cənub hissəsində deməli 240 megavatlıq bir günəş elektrik stansiyasının qurulması üzrə ilkin araşdırmalar aparılmaqdadır. Və BP kimi ehtiyatlı bir şirkətin, dünya şirkətinin burada belə bir icra müqaviləsi imzalanıb artıq bu şirkətlə. Bu adım bütün dünyaya siqnaldır, sülhün qalıcılığı nöqtəsində bir siqnaldır və riskin nə qədər düşük olduğu, aşağı olduğu haqqında bir siqnaldır. Bilirsiniz ki, bizim eyni zamanda şanlı əskərimiz Xudafərin Qız Qalası deyilən iki su elektrik stansiyamızı da işğaldan azad elədi. Araz çayı üzərində İranla ortaq qurduğumuz su elektrik stansiyasıdır. Bəndin özünün su tutumuna görə Azərbaycanda inşallah üçüncü bəndə olacaq. Kifayət qədər su ehtiyatları var. Və energetika nöqtəyi nəzərindən 140 megavata bərabərdir. 1 megavat təqribən 1000 ailənin elektrik enerjisi ilə təmin olunması deməkdir. Yəni, bunlar kifayət qədər böyük, sənaye miqyaslı rəqəmlərdir. Eyni zamanda biz bugün Qarabağda ümumi kiçik su potensialı kifayət qədər böyükdür, təqribən bu 140 megavatdır. Bunun 20 megavatı artıq Azərenerji tərəfindən bərpa olunub və ya olunmaqdadır. Kəlbəcərdə bugün işlər gedir. Və 120 megavatı da biz yenə də əlbəttə ki, özəl investorun cəlb edilməsi ilə həyata keçirməyə çalışırıq. Burada qeyd edeyim ki, bütün proyektlərdə biz dövlətin üzərində yük böyükdür, dövlətin resursları sonsuzdur, amma eyni zamanda böyük quruculuq işlərinə lazım olan gəlirlərin hər zaman fürsət maliyyəti var. Bu, başqa sahələrdə də istifadə olunan bilər. Ona görə biz mütləq mənada bütün qüvvəmizlə bütün quruculuq işlərini maksimum dərəcədə özəl investorların cəlbi ilə həyata keçirməyə çalışırıq. Konkret olaraq başqa bir layihədən bəhs edeyim. Bu 100 megavatlıq Laçın-Kəlbəcər zonasında. Çünki Qarabağda külək potensialı da kifayət qədər böyükdür. Bu təqribən 2000 megavat olaraq hesablanır. Laçın Kəlbəcər ideal ərazilərdir bu cəhətdən. Tam da Ermənistanla sərhəddə olması simvolik əhəmiyyət də kəsb eləyir. Ona görə daha xüsusi şəkildə yanaşırıq buna. 100 megavatlıq stansiyanın qurulması üzrə investorlara artıq təkliflər göndərilib və onlardan təkliflər almağa başlamışıq. Eyni zamanda da qeyd edeyim ki, bizim bütünlükdə bu sahədə 7200 megavatlıq günəş potensialı və mən bunu bir dəfə qeyd eləmişdim, bir daha qeyd edeyim ki, Qarabağın cənubunda kifayət qədər böyük günəş potensialı var. Bu, Azərbaycanda ancaq Naxçıvandan sonra ikinci sayılar, yəni kifayət qədər yüksəkdir və o cəhətdən də burada bu potensialın dəyərləndirməsinin vaxtı çatıb. Bu istehsalla əlaqəli eyni zamanda mən qeyd edeyim ki, bir neçə ay ərzində artıq bütün Qarabağın işğaldan azad olmuş ərazilərin daha doğru ifadədir. Transmissiya sistemi elektrik enerjisi nöqtəyi nəzərindən qurulub.
Çünkü bütün sistem 110 kilovoltluk stansiyalı, yarım stansiyalar üzerinde bərqərar olacak. Bunların hamısı hazırda. Tək Laçında istisna var məlum səbəblərə görə, amma bu da tezliklə tamamlanacaq və halqa tamamlanacaq. Və belə deyim, 110 kilovolt, yəni əbədiyyətə qədər böyük ehtimalla Qarabağ məhz bu sistem üzərində bərqərar olacaq. Yəni bu son yatırımdır, bir mənada bu fundamentdir. O dərəcədə ki, biz Qarabağda olan erməni icmasını da, Azərbaycan vətəndaşlarının da qərar verildiyi təqdirdə bu elektrik enerjisi infrastrukturu vasitəsilə artıq təmin eləmək texniki imkanlarına sahibik. Eyni zamanda paylama şəbəkəsində də çox ciddi işlər görülür və təbii qaz mövzusunda xeyli tərəddüdümüz oldu. Çünki dediyim kimi karbon dioksid qazından və atmosferə atılacaq digər istixana qazlarından mümkün mərtəbə qaçınmağa çalışdı. Amma Qarabağın sənaye potensialı diqqətə alındığında eyni zamanda iqlim şərtləri böyük ehtimalla təbii qazsız bunu həyata keçirmək kifayət qədər bahalı olacaq. Dediyim kimi burada iqtisadi amillər də diqqətə alınmalıdır. Ona görə qazlaşdırma nöqtəsində də mümkün mərtəbə məhdud, amma yenə də bu istiqamətdə də 4 boru xəttinin çəkilməsinin layihələndirməsi proseslərinə başlanıb. Energetika sahəsində gedən işlər haqqında bu qədər bayaq qeyd etdiyim kimi, bu hər zaman ilkin o böyük abidə qarşısında, miras qarşısında ikinci dərəcəli olacaq, amma buna baxmayaraq, bu prosesin içində də müəyyən bir məsuliyyət sahibi olmağın da sonsuza qədər şərəfini yaşayacağıq. Çox sağ olun.